Xalq artisti Natiq Şirinov uzun müddətdən sonra Verlişə qonaq olub. Aparıcı Leyla Quliyevanın Söhbət musiqidən gedir proqramına qatılan sənətçi nağara ifaçısı olmağın çətinliklərindən danışıb. Daha sonra isə gəncləri heç bir çətinlikdən qorxmamağa, öz əməkləri qarşılığında pul qazanmağa səsleyib. Xalq artisti yeni ailəli olduğu vaxtlardan da danışıb. Məşksiz, zəhmətsiz hər şey əfsanədir. İndiki cavanların beynində puldan başqa heçnə yoxdur. Pul özü gələcək, onu unudun. Mən özüm 11 il kirayə də yaşamışam. Ümid onda balaca uşaq idi. Üç körpə qucağımda o qapıya qaçırdım. Ordan qovurdular. Bu qapıya qaçırdım. Burdan qovurdular. Belə olan halda belə mən yenə də Nağaraday ifa etmişəm. Mənim yerim olsalar nə edərlər?